بسم الله الرحمن الرحيم اللهم لا تؤاخذني فيه بالعثرات وأقلني فيه من الخطايا والهفوات ولا تجعلني فيه غرضا للبلايا والآفات بعزتك يا عز المسلمين. Ey Allah'ım, bu ayda məni sapkınlıqlarıma görə sorğu suala çəkmə. Bu ayda məni xətalardan və sapqınlıqlardan çəkindir. Bu ayda məni bəlalara hədəf etmə. Öz izzətinə xatir, ey müsəlmanlara izzət bəxş edəm.